S Salamu aleikum. Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Xəzər rayonu Mərdəkan yolunun tam üstündə, əsas yoldan 300 metr məsafədə yeni inşa olunmuş, təmirdən yenicə çıxmış 4 sotda, ümumi sahəsi 255 kvadrat olan villa təqdim eləyəcəm. Villa 5 otaqdan ibarətdir, təmirli, əşyalı təcirlə olaraq satılır. Bura həyəti yanı sahəsidir. Gördüyünüz kimi yer səliqəli şəkildə tamətdir. Sağ tərəfdə manqal nisidir, əyləşmək üçün stolları, stulları Tam təmirdən yeni çıxıb yüksək səviyyədə keyfiyyətli materiallarla təmir olunmuş bir villadır. Təcili olaraq satılır, qiyməti də bazar dəyərindən çox aşağı qiymətə. Həyəti ilə qısacalar tanıış olun. Gəlin birinci həyətdə olan sanuzelini də sizə göstərim. Daha sonra keçəcəyik evin sizi proyekti ilə tanış eləyəcəm. Ümumi sahəsi evin 255 kvadratdır. 4 yataq otağı, 1 qonaq otağından ibarətdir və bütün otaqlarda hamam otağı da mövcuddur. Bu hissədən də əsas giriş hissəsinə koridor kimi yol gedir. Sağ-sol şam ağacları əkilib, işıqlandırması var. Əsas giriş qapısı putladır, avtomatik idarə olunur. Evin ətrafı 4 bir tərəfi kamera sistemi nəzarətindədir. Gəlin yavaş-yavaş keçək, mən sizə evin layihəsi ilə tanış eləyim. Gəlin zəhmət olmasa. 1-ci mərtəbədə daxil oldunuz. Yer granit mərmərlə istep oldu. Sağ tərəfinizdə 2 qapılı şkaf yığılıb. Bax bu qaydada. Təmirdən sonra evdə ən çoxu 1 ay yaşayış olub. Sağ tərəfdə böyük qonaq otağıdır. Gördüyünüz bütün əşyalar qiymətə daxildir. Yəni yataq dəstləri, gördüyünüz vilka, qaşığına kimi ev sahibi qoyur. Kim götürsə deyir. Kimə qismət olsa, halaq xoş olsun. Bütün otaqlarda kondisioner quraşdırılıb, istili sistemi kombidi, sənədlər isə qaydasında. Pəncərələr də hamısı vitraj pəncərələrdir. Mətbəxinin öz qanunu qapısı, öz yerindədir. Bu hissədən isə ev sahibi bax bu şəkildə qapı qoyub, burdan daxil oldunuz mətbəxə. Mətbəx olan hissədə də bütün elektronika yığılıb, keyfiyyətli materialdan da mətbəx mebeli var. Bax bu hissə də qab yuandır. Boş firmasına məxsusdur. Paltar yuanı da var. O da ayrıca bir yerdədir, oranı da sizə göstərəcəm. Gördünüz bu iki qapılı soyuducu da qiymətə daxil. Mətbəx mebeli də hətta yuxarı hissəyə qədər istifadə eləməyə olur. Gəlin keçək məsə, digər otaqları göstərim. TV stand olan yerdə də bax bu hissədə də şkaflar var. Televizorda qalır, qiymətə daxil. Damofondan kimi çəkilib birbaşa, yəni əsas giriş qapısından damofonla qapını idarə edə bilərsiniz. 1-ci mərtəbədə əlavə olaraq bir yataq otağıdır ki, ola bilər kimsə qonaqlarınızdan 2-ci mərtəbəyə qalxa bilməsə, bu 1-ci mərtəbədəki yataq otağında istirahət eləyə bilər. 3 yataq otağı isə 2-ci mərtəbədədir. Bura isə böyük hamam otağıdır. Bu hamam otağında ərıca çamaşırxanadır, ütü stoludur, paltaryuyan quraşdırılıb, yer isə istipollandı. İstifadə olunan bütün materiallar hamısı brend materiallardır. Mən bir-bir hamısının adını sizə qiymətini demək istəmirəm. İnşallah özünüz gələndə də görəcəksiniz. Burda isə əlavə olaraq boş bir yer var. Oranı da sizə göstərim. Bax bu qaydada açılır. Kombidi Aristonddur. Kollektor sistemi hamısı burada yığılıbdır və artıq əşyalarınızı da tozsoran da, ütüdü bax bu hissədə də yerləşdirə bilərsiniz. Gəlin qalxaq ikinci mərtəbiyə. 2-ci mərtəbə ilə ara kəsmə monolit beton, pilləkənlər də betondur, üstü isə mərmərdir. Çanaq yedləri də gördüyünüz kimi şüşə ilə bağlayıblar ki, uşaqların təhlükəsizliyi üçün, uşaqların zıxılmasın. 2-ci mərtəbədə gördüyünüz kimi yalnız yataq otaqlarıdır. Gələn mən birinci hissə böyük yataq otağını göstərim. Hansı ki, bu yataq otağında həm hamam otağı var və garderob otağı da var. Hazır villada inşallah ki məqsimət olsa, sağcanla xoşbaxtılıqla yaşasın. Yəni bura kim köçsə özü ilə bir şey gətirməyə ehtiyac yoxdur. Hər bir şəraiti var. Burda isə yataq otağının özünün hamam otağıdır. Daha sonra bu hissədə isə böyük gardıroddur. Zəhmət olmasa sizə digər otaqları da göstərim. Gəlin zəhmət olmasa. Bura isə çox gözəl uşaq otağıdır. Allah bütün övladları saxlasın, olmayanlara da qismət eləsin. Burada gördüyünüz mebellər də qiymətə daxildir. Bura isə ikinci mərtəbənin ümumi hamam otağıdır. Gördüyünüz bütün hamam otaqlarında yer isti pollandı, bütün aksesuarlar quraşdırılıb. yalnı növbəti bir yataq otağında göstərim. Keçin zəhmət olmasa. Bura isə sonuncu 5-ci yataq otağıdır. Keçin zəhmət olmasa baxın. Dərliz dəyərlər baxdınız inşallah nə vaxt baxmaq istəsəz 1 saat əvvəl bizə xəbər eləyirsiz. Qiyməti 315 min manatdır. Ev sahibi vurğuladı ki, elə bir qiymət qoymuşam ki, çox insanlar yəni aşağı dərəcədə endirim istəməsində, yəni cüzi endirim olacaq. Sağ olun, var olun.